Havanın isinməsi ilə çimərliklərə üst tutan insanların sayı da artır. Amma bu ildə bəzi ərazilərdə dəniz suyunun çirkliliyi narahatlıq doğurur. Mütəxəssislər xəbərdarlıq edir. Belə sularda üzmək sağlamlıq üçün ciddi təhlükə yarada bilər. Bəs hansı çimərliklərdən uzaq durmaq tövsiyə olunur? Mövzunu əməkdaşımız Qasım Xuluflu araşdırıb. Havaların isinməsi ilə insanlar çimərliklərə üst tuturlar. Lakin aidiyyatı qurumlar xəbərdarlıq edir. Bəzi çimərlik ərazilərində dəniz suyunun çirklənmə səviyyəsi normadan artıqdır və bu vəziyyət insanların sağlamlığı üçün təhlükə yaradır. Mütəxəssislər isə hesab edirlər ki, çirkli suda üzmək dəridə allergik reaksiyalar, göz və qulaq infeksiyaları ilə yanaşı daha ciddi xəstəliklərin yayılmasına səbəb ola bilər. Xüsusilə bağırsaq infeksiyaları və hepatit A-nın belə şəraitdə yayılma riski daha yüksək qiymətləndirilir. Hövsan çimərliyindəyik. Mövsüm təzə başladığından bir o qədər də sıxlıq müşahidə edilmir. Ara sıra gözə dəyən sakinlər isə dəniz suyunun keyfini çıxarmaq üçün gəlsələr də qarşılaşdıqları mənzərə, qalaqlanan zibil və çirkli su əhvallarını təlx edib. Türkan çimərliyində də oxşar mənzərə yaşanır. İstirahətə gələnlər deyirlər ki, suya dalıb sahildəki qumluqda günəş qəbul etmək istəsələr də arzuları Xəzərə düşüb. Bakının hər yerində olsun Türkan, olsun Buzovna, olsun Şıxov, olsun Mərdəkan, hamısı çirklidir, mramordur. Elə bir ki, yəni bakteriya yuvasıdır da, belə deyim, bu dənizdə. Gilləcə dərəcədə deyil. Dənizə girmirəm, çünki mramor var, çox kirlidir. Yəni dənizin üstünə belə baxanda zibil üzür dənizdə. Yəni torpağı belə təmiz deyil, torpağında belə insan uzanamır. Külək də olsun, olmasın da, ümumiyyət də orada başı çirklidir. Çünki orada həm məsələn kanalizasiya gedir də, iyi gəlirdi oralarda. Yoluxucu xəstəliklərin yayılmasının qarşısını almaq məqsədi ilə müvafiq qurumlar çimərliklərdə monitorinqlər aparıblar. Nəticələr isə heç də ürək açan deyil. Xəzər sahili çimərliklərinin əksəriyyəti üzmək üçün təhlükəli hesab olunur. Monitorinqlər zamanı dəniz suyunun fiziki, kimyəvi və bakterioloji göstəriciləri laboratoriya üsulları ilə tədqiq edilib. Vətəndaşlara çağırış edən qurum rəsmiləri insanları belə çimərliklərə getməkdən çəkinməyi tövsiyə edir. Araşdırmalar zamanı məlum olur ki, deməli qeyd olunan ərazilərdən götürülmüş dəniz suyunda bir sıra ərazilərdə bakterioloji çirklənmə normadan dəfələrlə yuxarıdır. Bu ərazilər əsasən deməli Qaradağ rayonunda sahil çimərliyi, Səba rayonunda Şıx çimərliyi, Suraxan rayonunda Hövsan çimərliyi və Xəzər rayonunda Türkan çimərliyi, bir də Lənkəran və Xaçmaz rayonlarının bəzi çimərliklərində belə bakterioloji çirklənmələr aşkarlanmışdır. Qeyd edək ki, mövsüm ərzində çimərliklərdə monitorinq tədbirləri davam etdiriləcək və nəticələr mütəmadi olaraq ictimaiyyətə açıqlanacaq. Qasım Xuluflu, Etibar Qurbanov, İTV Xəbər.